Prezident İlham Əliyev Rusiyanın Interfax agentliyinə müsahibəsində Ermənistanın mümkün itkilərinə dair mühazirələrini açıqlayıb. Bu barədə sualı cavablandıran dövlət başçısı deyib. Baxın, hətta tam riyazi cəhətdən 256 tank məhv edilib. Bu dünənki gün üçün olan məlumatdır. Hər gün bu rəqəm artır. Hesablayın, orada hərəsində 3-4 nəfər var. Bu artıq təxminən 1000 nəfər. Sonra 50-dən çox piyadaların döyüş maşını məhv edilib. Orada təxminən neçə nəfərin olduğu aydındır. Yüzlərlə artilleriya topları, hər birində bir neçə nəfər. 6 ədəd S-300 qurğusu, 40-a yaxın OSA, TOR, KRUK, KUB, Zenit raket kompleksləri, 400, bəlkə də 400-dən çox yük maşını, onların böyük hissəsi məhv edilib. Həm hərbi qulluqçularla, həm də döyüş sursatı ilə bilcə. Əgər bunları hesablasaq, hələ nə qədər səngərlərdə məhv edilib. Axı, biz bu səngərləri təmas xəttini keçmişik. Bu kadrlar internetdə var. Yəni, bizim məlumata görə təkcə erməni tərəfinin ikisi 5000 və daha çox ola bilər. Yaralananlar isə müharibədə bir qayda olaraq 200 dəfə çox olur. Prezident qeyd edib ki, biz itkilərimizi sonra açıqlayacaq. Lakin deməliyəm ki, onlar xeyli azdır. Silahlı toqquşmanın xarakteri, mürəkkəb relyef və ermənilərin 30 il ərzində qurduqları istehkamlar nəzərə alınarsa, hesab edirəm ki, hər bir insan həyatı dəyərlidir. Lakin bütün bunlarla bərabər bizim itkilərimiz minimaldır deyə dövlət başçısı bildirib.